Herkese salam. Bugün 8-ci sinif riyaziyyat kitabından səhifə 94-dəki çalışmalara baxacaq. Rasional ifadələr. Rasional ifadələrdə öyrənmə tapşırıqları səhifə 94. Birinci tapşırıqdan baxaq. Birinci tapşırıqdan bölmə əməlini kəsr xətti ilə əvəz etməklə ifadələri yerinə yenidən yazın. A bəndini yazaq. İfadələr mütərzəmə verilib, bizə indi bunların kəsr xətti ilə əvəz etməlidir. Bildiyimiz kimi, kəsr xətti həm də bölmə əməli deməkdir. Yəni, kəsr xətti özü bölmə əməlini ifadə edir. Onun üçün, x kvadratı topla 7 sürətlə yazırıq. Bölünən sürətlə bölən nəticə həmişə məxrəcdə olur. X çıxıb 2. Daha sonra B bəndində 2x topla 5 bölə 2x topla 1. Yəni, eyni üsulla 2x topla 5-i sürətdə, x topla 1 isə məxrəcdə yazırıq. C bəndində 5x kvadratı çıx 1 bölünsün 2x. Çıx 3. Bu qədər birinci tapışırımız. Həlli. Daha sonra keçək ikinci tapışırımıza. İkinci tapışırımızda aşağıdakı ifadələrdən çoğadları seçin və dəftərinizdə yazın. A bəndində 2x kubu çıx, 3-də 2, x kvadratı topla x, çıx 7. Bildiyimiz kimi çox ədli bir hədlilərin cəbri cəminə çox ədli deyilir. Cəbri cəmdəkdə, yəni burada mənfi 7 topla deməkdir. Yəni, bunu bilirik ki, topla mənfi 7 deməkdir. Bu, onun üçün cəbri cəm, bunu cəm şəklində göstərmək olur. Onun üçün çoxadlilərin cəbri cəmi adlanır. Belə olduqda, bir hədlilərin cəbri cəmi adlanır. Bir hədlilərin cəbri cəmi çoxadlı deyilir. Bu isə çoxadlı şəklindədir. Ancaq B bəndində kibirlikiz. Bu şəkildə burada gördüyünüz kimi x məxrəcdə olduğu üçün bu çox hədli ola bilməz. Yəni, bu bir hədli deyil. Bu bir hədli, bu sadəcə bu isə bir hədli deyil. Onun üçün bu çox hədli ola bilməz. Daha sonra keçirik C bəndinə. 3x kvadratı çıxaq 4-də 1. Topla 2. Bu isə bir hədli ola bilər. Yəni, yalnız B-dən başqa digərlər çox hədli ola bilər. Bu da çox hədli ola bilər. Yalnız B bəndə çox hədli ola bilməz. Keçək üçüncü tapışırığımıza. Üçüncü tapışırığımızda isə məsələdir. Baxalım. Lətif deyir ki, x topla 6 böl 3 ifadəsi rasional ifadə deyildir. Lakin 3 bölünsün,
x toplu 6 ifadəsi rasional ifadədir. Siz necə düşünürsünüz? Hər bir ifadədə dəyişəni göstərin. Dəyişənin mümkün qiymətləri, yəni mümkün qiymətlərini göstərək. Burada görünür ki, biz bunu, yəni bunu bilməliyik ki, hər bir çoxadını rasional ifadə şəklində göstərmək olar. Yəni burada x toplu 6 bölünsün 3 ifadəsi rasional ifadə deyilir fikri yanlışdır. X toplu 6 bölünsün 3-də, 3 bölünsün x toplu 6-da hər ikisi də rasional ifadədir. İndi dəyişən mümkün qiymətlərini tapaq. Birinci ifadəyə baxaq. Burada dəyişən sürətli olduğu üçün x-in ala biləcəyi mümkün qiymətlər bütün qiymətlərdir. Yəni x bütün qiymətləri alsa, yəni bütün qiymətləri ala bilər. X bütün qiymətləri ala bilər. Bütün qiymətlər. Daha sonra keçək ikinci ifadəmizə. 3 bölünsün x toplam 6. Burada əsas məsələ, burada baxırıq ki, dəyişən, yəni x, kəsrin məxrəcindədir. O zaman biraz dayanıb fikirləşmək lazımdır. Çünki biz bilirik ki, riyaziyyatda bu ifadə yoxdur. Yəni, sıfıra bölmə əməli riyaziyyatda mövcud deyil. Bunu bilirik. Sıfıra bölmə yoxdur. Sıfıra bölmə olmaz. Onun üçün dəyişən kəsrin məxrəcində olduqda elə etməliyik ki, x-in aldığı qiymət məxrəci sıfıra çevirməsin. Yəni, x 6-ya bərabər, mənfi 6-ya bərabər olmamalıdır. Yəni, x mənfi 6-dan başqa, mənfi 6-dan başqa bütün qiymətlər ala bilər. Qiymətlər. Bunu belə göstərə bilərik. Mənfi sonsuzluqdan müsbət sonsuzluğa qədər. Bunu isə belə göstərə bilərik. Mənfi sonsuzluqdan 6-ya qədər. Mənfi 6-ya qədər. Daha düzü. Birləşmə. Mənfi 6-dan müsbət sonsuzluğa qədər. Keçək üçün 4-cü tapşırığımıza. Dördüncü tapşırığımızda ifadələrdə dəyişən hansı ədədi qiyməti ala bilməz. Yenə bu bayaq göstərdiyim sıfıra bölmə əlamətlə əlaqəlidir. İndi baxaq. Birincini olduğu kimi yazıram. Qız topla 3 bölünsün 2. Burada kəsr xətti nə yazası olsam belə yazırıq. 2 sıfırdan fərqli olmalıdır. Yəni sıfırdan fərqli bütün ədəd qiymətləri, bütün qiymətləri ala bilər. Daha sonra bu A bəndidir. Keçək B bəndinə baxaq. B bəndində isə x topla 5 bölünsün 2 çıx 3. Burada x topla 5 2 çıx 3 kəsr xəttinə yazsaq, elə etməliyik ki, 2 çıx 3 bərabər olmamalıdır sıfıra. 2 çıx 3 bərabər deyil 0. 2 bərabər fərqli olmalıdır 3-dən. Yəni 3-dən başqa qiymətlər ala bilər. Daha sonra keçirik C bəndində. A topla 5. A çıx 1. A topla 5. A çıx 1. A çıx 1 fərqli olmalıdır 0-dan. A fərqli olmalıdır. A fərqli olmalıdır birdən. Yəni, birdən fərqli bütün qiymətlər ala bilər. Burada da, yəni, yuxarıda da yerinə bir qoya bilməli. Çünki dəyişən həmin qiyməti aşağıda kəsrin məxrəcini sıfıra çevirir. Bizim mümkün deyil, yəni, ola bilməz. Daha sonra keçirəm D bəndinə. X kvadratı. D bəndində x kvadratı topla 2, 2, topla 5 bölünsün
2x topla 1. X kvadratı topla 2x. Bunu əslində kəsir xəttinə yazmamışdıq. Yazmadan da tapmaq mümkündür. Burada yəni sadəcə tam görünsün deyə belə yazdım. Fərqli olmalıdır. 0-dan 2x fərqli olmalıdır. Mənfi 1-dən. X fərqli olmalıdır. Mənfi 1. Yəni mənfi 2-dən. Mənfi 2-də 1-dən. Fərqli olmalıdır. Yəni, x-in yerinə mənfi 2-də 1 qoyduqda kəsrin makrocini 0-a çevir. Bu isə olmaz. Keçək növbəti tapışırıqımıza. Göründüyü kimi 5-ci tapışırıqımızda da dəyişən hansı ədədi qiyməti ala bilməz yazıb. İndi baxaq, hər bir bəndə ayrılıqda variant. A variantında baxaq. 2, 2 topla 1. Kəsrin sürətində məxrəcində 8 çıx 2. Bildiyimiz kimi x çıx 2 fərqli olmalıdır. 0-dan x fərqli olmalıdır. 2-dən. B bəndi 3 x kvadratı çıx 3. Yəni burada sürətlə bizim heç bir işimiz yoxdur. Əsas fərqli olmalıdır. 0-dan x fərqli olmalıdır. 0-dan burada yalnız sadə x olduğu üçün ifadə deyil. A kvadratı topla 1. A çıx 1. Burada da kəsrin məxrəcindən danışırıq. A çıx 1 fərqli olmalıdır 0-dan. A fərqli olmalıdır 1-dən. Sonra D bəndində. C topla 2 fərqli olmalıdır 0-dan. C fərqli olmalıdır isə mənfi 2-dən. Gecə növbəti tapışırığımıza. 6-cı tapışırığımızda Y-in qiyməti 3, 1, mənfi 1 olduqda Y çıx 3 bölünsün Y kəsrinin qiymətini tapaq. Hər birini ayrı-ayrıqda baxaq. Y-in qiyməti 3 olduqda Y çıx 3 bölünsün Y. Burada y yalnız 0 ola bilməz. Qalan hər bir ədəd hər bir qiyməti ala bilər. X-in, y-in yerinə sadəcə 3 qoyuruq. 3 çıx 3 bölünsün. 3 bu da bərabərdir. Bura 0 etdiyi üçün cavab 0. Bölünsün y. Y-in yerinə 1 qoyuruq. Bu da mənfi 2 bölünsün 1. Cevab mənfi 2. Y çıx 3 bölünsün. Y bərabərdir. Mənfi 1 çıx 3 bölünsün. Mənfi 1. Mənfi 1-dən 3-ü çıxdıqda qalır. Mənfi 4 bölünsün. Mənfi 1 cavab isə müsbət 4 alınır. Keçək növbəti tapışırığımıza. Daha sonra keçək 7-ci tapışırığımıza. Dəyişənin hansı qiymətinin x çıx 2 bölünsün, x çıx 1 kəsrinin qiyməti a 2-yə, b 0-a, c mənfi 1-ə, d isə 0,5-ə bərabər olar. Hər birini yoxlayaq. A bəndində 2-yə bərabər olmasın deyil. Deməli, x çıx 1. 2-yə bərabər olmasını istəsək, təmli formasında da həll eləyə bilərik. Amma buradan görünür ki, x 0-a bərabər olduqda bu ifadənin qiyməti 2-yə bərabər olur. Məsələn, yerinə yazaq. Bərabərdir. Mənfi 2 bölünsün, mənfi 1. Bu isə bərabər olur 2-yə. B bəndində 0-a bərabər olmasını deyir. Cavabın, yəni x 2 bölünsün, x 1 ifadəsinin qiymətini 0-a bərabər olmasını istəyir. Bu isə məxrəcin yox. Yəni, bunu bildik ki, məxrəcin 0-a bərabər olması mümkün deyil. Sürətin 0-a bərabər olduğu halda ifadənin qiyməti 0-a bərabər olur. Sürətin 0-a bərabər olması üçün isə x-in 2-yə bərabər olmalı lazımdır. 2-yə bərabər olsa 0 bölünsün 1, bu isə 0 verir. 0 qiymətini verir. Daha sonra keçək C bəndində. C bəndində isə mənfi 1-ni yerinə qoymaq lazımdır. Fikirləşməyi də olmayacaq. Həll edək C bəndində mənfi 1-ə bərabər olsun. İfadəni bərabər edək mənfi 1-ə.
çıx 2, x çıx 1 bərabər edir, mənfi 1-əm. Çarpaz vurmadan istifadə edir, tənasibin qaydasında, tənasib qaydasından x çıx 2 bərabərdir, mənfi x, yəni mənfi 1-i vurdum, x çıx 1-əm, topla 1. Dan sonra məhsulları bir tərəfə, məlumları bir tərəfə keçirsək, 2x bərabər olur. 2 bir tərəfə getdi, mənfi 2 bərabərin sağ tərəfini getdikdə müsbət 2 olur və cavab 3. X isə bərabərdir, 3 böl 2, x bərabərdir, 1,5. Yəni, x-in yerinə 1,5 qoyduq və cavabımız mənfi 1-ə bərabər olur. Daha sonra yazaq D bəndini. D bəndində x çıx 2, x çıx 1 bərabər olmalıdır 0,5-ə. Mən istəyirəm 0,5-i 2-də 1 kimi yazaq. 2-də 1 daha sonra çarpaz vurmada rahat istifadə edəcək. Yazaq 2, x çıx 4 bərabərdir x çıx 1-ə. X keçirik, x bərabər olmalıdır. 4 sağ tərəf bərabərin sağ tərəfinə keçdikdə mənfi 4 müsbət 4 olur. 4 çıx 1, x isə bərabərdir 3-əm. Yəni, x-in yerinə 3 qiymətini qoyduq da kəsrin qiyməti 2-də 1-ə, yəni 0,5-ə bərabər olur. Daha sonra keçək, növbəti tapşırığımıza. 8-ciyə. Deməli, 8-ci tapşırığımızda dəyişənin A mənfi 1, B mənfi 2, B yəni B bəndi, A bəndi 1, B bəndi isə mənfi 2 qiymətlərində, qiymətində mənası olmayan rasional ifadə yazıq. A bəndi, x-in qiyməti mənfi 1-ə bərabər olub, mənfi 1, yox, x-in qiyməti 1-ə bərabər olduqda ifadənin qiyməti rəsul ifadənin mənası olmasın. Yəni, bunun üçün elə bir ifadə yazmalıyıq ki, 5 yazaram, sürət bizi maraqlandırmır, istədiyimiz bir şey yaza bilərik, istədiyimiz ifadə yaza bilərik, x-li bir ifadə də yaza bilərik. 5 yazdım, məxrəc elə bir ədəd olmalıdır, elə bir ifadə olmalıdır ki, yerinə, x-in yerinə 1 qoyduq da cavabımız 0 alınsın və İlk kez çıx 1 yazarım. İkisini yenə 1 qoyduq da məxrəc 0-ə bərabər olur və bu kəsirin mənası olmaz. Onun üçün bu şəkildə yaza bilərik. İstəsək bunu bir cümlə yazarıq və yaxud da mənfi bir duplu x kimi də yazarıq. Yəni, bunun heç bir mənası yoxdur. 5 belə yaza bilərəm. Yeni dəyişdirib bu ifadə şəklində yazmaq mümkündür. Yəni, istədiyimiz sürətdə istədiyimiz, ancaq məxrəcdə x çıx 1 şəklində, x çıx 1 şəklində yazmalıyıq ki, mənası olmasın. Fərqli olmalıdır, mənfi 2-dən. B bəndində isə deyir, x-in yerində mənfi 2 olduqda ifadənin mənası olmasın. Mənası olmayan rasional ifadə yazaq. Bu isə belə yazaram. Bu da, bəlkə bunu aili A olsun. Aşağıda isə A topla 2 şəklində olan ifadədə x-in yerinə, A-nın yerində mənfi 2 durduqda rasional kəsrin, belə deyək. Kəsrin məxrəci 0-ə bərabər olur. Bunun isə mənası yoxdur. Daha sonra belə də yaza bilərəm. A yox. Məsələn, 3, 1. Bu şəkildə də yazsaq, deməli, mənası olmaz. Daha sonra keçək növbəti tapışırığımıza. Növbəti tapışırığımızda 9-cu tapışırıqda qatar T saata, saatda S kilometr yol getmişdir. Qatarın və orta sürətini kilometr bölünsün saatla. Bunu bilirik yəqin. S və T-li ifadə edin. A, T bərabərdir 4, S bərabərdir 180,
B-də isə T bərabər 1,5, S bərabər də 120 olduqda V-ni tapaq. Deməli, biz V bərabər də sürətin gedilən yoldan və zamandan asılı düsturunu bilirik. Yəni, bu düstur hər kəsə məlumdur. V bərabər də S bölsün T olduğu üçün A bəndində T-nin qiymətini 4, S-in qiymətini isə 180 olduğunu verib. Bizim verilənlərimiz bunlardır. Daha sonra düsturda V-ni yerinə qoyub yazırıq. Daha düzü S-i və T-ni qiymətlərini yerinə qoyaraq. Yerinə qoyaraq biz yaza bilərik. Cavab 45. Daha sonra B bəndində. Daha sonra B bəndində T-nin qiymətini 1-in qiymətini tapırıq, S-in və T-nin qiymətini yerinə qoyaraq. S-in qiyməti 120, deməli 120, 1,5, bu isə cavab 80 idi. Keçən növbəti tapışırımıza. Daha sonra keçən 10-cu tapışırımızda durğun sudakı sürəti V kilometr bölsün saat olan motorlu qayıq çayın axın istiqamətində 3 saat yol getdi. Yəni, axınlı ilə birlikdə. Çayın axın sürəti 2 kilometr bölsün saat olarsa, qayıq bu yolu qayıtmağını nə qədər vaxtı tələb olunar saatla tapaq. Deməli, çayın sürəti, qırmızını işarələdiyimiz çayın sürəti olsun. Çayın sürəti 2 kilometr bölünsün saatdir. 3 saat yolda olan qayıq V sürətlə gedib A bəndində V-nin 14 kilometr bölünsün saat olduğu göstərilir. Əgər qayıq 14 kilometr bölünsün saat sürətlə çay istiqamətində gedirsə, bu çay ilə birlikdə getmək deməkdir. Onda ümumi sürət, belə deyək, qayığın durğun sudakı sürəti 14 kilometr bölünsün saatdir. Ancaq çayın istiqamətində getdiyi üçün çayın sürəti də qayığın sürətinin üzərinə gəlinir. Yəni, çayın axın istiqamətində bərabər olur. 2 kilometr bölünsün saat. Yəni, qayığın durğun sudakı sürəti və çayın sürəti toplanır. 16 kilometr bölünsün saat olur. Ümumi yolu 16 kilometr bölünsün saat sürətlə gedib və 3 saata çatıb. Yəni, 1 saat 16 kilometr yol getdiyi üçün biz düsturdan gedilən yolu tapmalıyıq. Gedilən yolun düsturu isə S bərabərdir və T 16 buraq 3 saata 48 kilometr. 48 kilometr. Deməli, çayın uzunluğu 48 kilometrdir, yəni gedilən yol 48 kilometrdir. Bizdən isə soruşur, qayıq çayın əksi istiqamətində qayıtmağa nə qədər vaxt sərf edir. Durğun sudakı sürət 14 kilometr bölünsün saatdir. Axına qarşı sürət olduqda isə qayığın sürətindən çayın sürəti çıxılır. Yəni, əksinə getdiyi üçün. Yəni, biz buranı yaza bilərik. İndi isə axına qarşı gedir. Axına qarşı 14. Yəni, 14 durğunuzdakı sürəti çıxılsın. Çayın sürəti 12 kilometr bölünsün saat. Yəni, axına qarşı qayıtdıqda 48 kilometr yolu 12 kilometr bölünsün saat sürətlə irəlir. Və biz buradan T-ni tapırıq. T bərabərdir S bölünsün V düsturunda. S-imiz 48 bölünsün 12.
Deməli, axın istiqamətində 3 saata, axına qarşı isə 4 saata, 4 saat. Daha sonra keçirik tapşırığın B bəndinə. B bəndində isə sürəti 10 km bölünsün saat. Deməli, çayın qayığın durğun sudakı, motorlu qayığın durğun sudakı sürəti 10 km bölünsün saatdır. Və çayın axının istiqamətində, yəni çayla birlikdə 12 km bölünsün saat sürətlə 3 saat yolda olub. Biz burada S-i taparıq. S bərabər VT. Buradan V-miz 12, S-imiz isə 3-dür. Deməli, çayın B variantında isə 10, getdiyi yol 36 km-dir. Bizdən çayın axınına qarşı bir axına qarşı bu yolu nə qədər vaxta qət etdiyini soruşur. Bir axına qarşı sürətini tapaq. Yəni 10-2 bərabərdir. 8 km bölünsün saat. Daha sonra S-in 36 km olduğunu bilirik. Və buradan T-ni tapmalıyıq. T bərabərdir. Bölünsün B, yəni 36, bölünsün 8, bu isə 4,5 saat. Keçək növbət tapşırığımıza. Daha sonra 11-ci tapşırığımızda. Musanın avtomobili magistral yolda hər 1 litr benzinlə 12 km, şəhər içində isə 8 km yol qət edir. Avtomobil gün ərzində magistral yolda A litr, şəhər içərisində isə B litr benzin işlətmişdir. Avtomobilin 1 litr benzinlə orta hesablan, neçə kilometr yol qət etdiyini göstərən ifadəni yazın. Baxaq. Deməli, A litr benzinlə magistral yolda qət edilən məsafəni 12 A şəklində yaza bilərik. B litr benzinlə şəhər içərisində qət edilən məsafəni isə 8-5 şəklində yaza bilərik. Buradan görürük ki, məsafələr hər biri məsafədir. Yəni, S-nə yazsaq, hər biri məsafədir. Ümumi qət olunan məsafə 12, A, topla 8-5 şəklində yaza bilərik. Sərf olunan benzinin şəhər içərisində, magistral yolda A litr, şəhər içərisində isə B litr sərf olduğu üçün sərf olunan bu məsafədir, ümumi məsafə. Yazaq, ümumi məsafə. Ümumi benzin isə, sərf olunan ümumi benzin isə A topla B şəklində yazılar. 1 litrli benzinlə, deməli 1 litr benzinlə qət edilən məsafənin isə 12 A topla 8 B bölək A topla B şəklində yaza bilərik. Bizim ifadəmiz isə bu şəkildə olar. 12 A topla 8 B bölünsün A topla B. Keçək növbət tapşırığımıza. İndi isə keçək sonuncu tapşırığımıza. Süleymanın akvariumunda qızıl balıqlar var. O akvariumuna 5 papi balığı da atdı. Papi balıqlarının bütün balıqların sayının hansı hissəsini təşkil etdiyini göstərən ifadəni yazın. Süleyman daha sonra akvariumuna 4 neon balığı da atdı. İndi akvariumdakı papi balıqlarının bütün balıqların sayının hansı hissəsini təşkil edir. İndi yazın. Deməli, akvariumdakı balıqların sayının nə qədər olduğunu bilmirik. Bunu bir N şəklində yazaq. N sayda 5 papi balığı atdıqdan sonra N topla 5. N topla 5. N ümumi balıqların sayıdır. 5 isə əlavə 5 papi balığındır. Papi balıqlarının qiyməti, deməli, nisbəti bütün balıqların sayının hansı hissəsini təşkil etdiyi N topla 5-də 5 şəklində göstərilir. Daha sonra deyir, Süleyman daha sonra akvariumuna 4 neon balığı da əlavə edib.
Yəni 4 növ balığın əlavə etdikdə ən topla 5 əvvəlcə pap balıqlarından bir yerdə olduğudur. Daha sonra isə 4 gəlir üzərinə və yenə pap balıqlarının qiyməti dəyişir. Daha sonra ən sayda olan balıqların üzərinə 5 pap balığı əlavə olundu və daha sonra 4 növ balıq əlavə olundu. Əlavə olunduqdan sonra akvariumda ümumi balıqların sayı ən topla 5 topla 4 sayda olur. Və papi balıqlarının qiyməti dəyişmədiyi üçün yenə 5 yazırıq. Ümumi isə 9, 5 şəklində yaza bilərik. Bugünkü mövzumuzu bitirdik. Kanala abunə olmağı və bəyənməyi unutmayın. Hələlik.